Da yaşım keçib da mənə bundan sonra da mənim iş qabiliyyətim değişibdir. Əlbəttə ki, istəyirəm ki, oğlum yanımda olsun. Səhər mənim tabutumun altına girən bir adam olmalıdır ya yox. Kanalımıza müraciət edən siyasi mühacir Cəmal Seyidlinin atası Mirqafar Seyidli bildirir ki, oğlu 4 ildir Almanya'da mühacir həyatı yaşayır. Əlavə edir ki, övladı xaricə getdiyindən bir müddət sonra ona Azərbaycanda cinayət işi açılıb. Vətəndaş bunu oğlunun xaricdə olan fəaliyyəti ilə əlaqələndirir. O, bildirir ki, cinayət işi açıldığı üçün oğlunu ölkəyə dönərsə həbs təhlükəsi gözləyir. Vətəndaş aidiyyatı qurumlara oğlu ilə bağlı cinayət işinin ləğv olunması üçün yazılı formada müraciət etdiyini deyir. Oğlum Cəmal Seyidli 4 ildir Almanya'da siyasi mühacir hayatı yaşayır. Mən narahat edən məsələ mənim oğlumu burada cinayət işi açmağı ilə bağlıdır. Mən vəkil vasitəsilə bu cinayət işini öyrənmək üçün Daxil İşlər Nazirliyinə və prokuraturlara müraciət etdik. Bizə gələn cavab Dövlət Təhlükəsizlik Xidmətindən gəldi ki, bu iş bizdədir. Bizdə də demədilər, bu işi elə bilirlər ki, cavab verilmir. Azərbaycan Prezidentinə, Azərbaycan Vice Prezidentinə, Baş Nazirə, Milli Məclisin sədrinə, Ombudsmana ərzə ilə müraciət elədim ki, mənim oğlumun bu işin xitam eləsinlər. Üstündən bir 15 gün sonra təxminən mənə Dövlət Təhlükəsizlik Xidmətindən zəng vurdu müstəntiq ki, sizin iş bizdədir oğlunuz işi, sizinlə görüşmək istəyirik. Mən də elə bir onunla görüşdüm. Orada mənə dedilər ki, bəli, sizin oğlunuza iş açılıb, siz də ərzə ilə şikayət eləmişsiniz. Dedim ki, mənim şikayətim bir ondan ibarətdir ki, mənim oğlumun üzərindən bu cinayət işini xitam verəsiniz. Onlar da mənə dedilər ki, biz bir həftəyə, 10 günə yuxarı ilə danışıb sizə məlumat verərik. Qeyd edək ki, siyasi təqiblərə görə ölkədən getmiş bir çox aktiv mühacirə sonradan Azərbaycanda cinayət işi açılıb. Mirqafar Seyidli də kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyev, birinci vitse-prezident Mehriban Əliyeva və aidiyyatı qurumlara müraciət edir. O, oğlu Cəmal Seyidli haqqında açılmış cinayət işinin ləğv olunmasını xahiş edir. Mən də buradan elə bir müraciət edirəm, o yuxarı deyilən adamlara bir məmini prezident aparatına müraciət edəcəklər, baş nazirə müraciət edəcək və yaxud da dövlət deyək ki, təhlükəsizlik xidmətinin rəhbərinə müraciət edəcək. Buradan müraciət edirəm ki, bu işin elə bilirəm ki, müsbət yanaşsınlar və bu iş tək mənim oğlum üçün deyil da, bütün siyasi məhbuslar, siyasi mühacirlərə O cümlədən də mənim oğluma əhv versinlər. Çünki bu barışıq üçün bir stimul ola bilər. Ona görə də mən valideyn kimi müraciət edirəm onlara. Mənim oğlum gedəndə buna cinayət işi yoxdur. Oğlum gedəndən sonra cinayət işi açılır və mən də bilirəm ki, bu cinayət işi siyasi mühacir həyatı yaşadığına görə, orada siyasi bloger deyək ki, olduğuna görə, o cümlədən də oradakı mitinglərdə iştirak elədiyinə görə bu iş cinayət işi açılıb. Bu siyasi olduğuna görə də bu, elə bir, bu siyasi qərar da verilməlidir. Verilməyin daha doğrusu istəyirəm. Çünki ölkədə barış üçün bu, mənim bu müraciətim stimul rolunu oynaya bilər. Azərbaycana mən gətirmək istəyirəm, mənim bir valideyn kimi elə bir arzumdur. O da gələ bilmir ona görə ki, cinayət işi açılıb onun üçün. Da yaşım keçib da mənim bundan sonra da mənim iş qabiliyyətim değişibdir. Əlbəttə ki, istəyirəm ki, oğlum yanımda olsun. Səhər mənim tabutumun altına girən bir adam olmalıdır ya yox.